Bütün yatmışları oyatmaq üçün bir oyanıq bəs edər. Bu yola çıxarkən məqsədimiz bütün ölkəyə marifçilik toxumu əkmək, ən uçqarlardan ən mərkəzə qədər hər kəsə səsimizi çatdırmaq idi. Bugün artıq 42-dən çox rayonda yerləşən 126 məktəbdə bizim izlərimiz var. Yüzlərlə oxucumuz və yüzlərlə dəstəkçimizlə böyük addımlarla irəliləyirik. Artıq layihə 5 ildən çoxdur ki, fəaliyyət göstərir. Fəaliyyət ərzində layihə 7000-dən çox kitabı öz dəstəkçisi hesabına, öz oxucularına qovuşdurub. Ən böyük ilham mənbəyimiz isə oxuduğumuz kitablar idi. Hər kitabda yeni bir dünya ilə tanış olur, yeni dostlar və yeni düşüncələr qazanırdıq. Ancaq dərin düşündükdə hər kəs kitabları bu qədər asan əldə edə bilmir. Ucqar kəndlərdə, rayonlarda tamamilə uşaqlar bu dünyadan uzaqdılar. Nəinki bədii kitab, ümumiyyətlə dərs vəsaitlərini belə çətin əldə edirlər. Bugün çox böyük motivasiyada çalışmağımızın əsas səbəbi də elə budur. İnkişaf etmək, düşünmək, oxumaq və həyata fərqli bucaqlardan baxmaq onların da haqqıdır. Biz onlar üçün, onlarla birlikdə isə Azərbaycan üçün çalışırıq və sizləri də öz aramızda görməkdən gürur duyuruq. Gələk üçün, gələk, sağ olun.